İkinci Dünya Müharibəsi veteranlarından olan 100 yaşlı Fatma Səddərova ölkəmizin ictimai, siyasi, mədəni həyatında böyük xidmətlər göstərib. Gənclərin vətənpərvərlik ruhunda tərbiyəsi işində yaxından iştirak edib. Fatma Səddərova 1922-ci ildə Bakıda dünyaya göz açıb. 1940-cı ildə Tip texnikumundan məzun olub. Texnikumun nəzdində hərbi kafedro olduğundan ona diplomla yanaşı hərbi rütbə və hərbi bilet də veriblər. Çox keçmir ki, o ailə həyatı qurur. 5 ay sonrasa İkinci Dünya müharibəsi başlayır. O vaxt Fatma xanım həyat yoldaşı Məhəmməd ilə birlikdə hərbi komissarlığa könüllü cəfəyə getmək üçün müraciət edirlər. Fatma Səddərova cəfəyə gedəndə həyat yoldaşı Pyotr Montin adına maşınqarma zavodunun direktoru idi. Müharibə başlayanda bu zavod profilini dəyişərək hərbi təyinatlı silah-sursat istehsalına keçmişdi. Zavodun işçiləri isə arxa cəfənin iştirakçıları olub. Ona görə də Məhəmməd Bakıda qalır, Fatma xanımsa şəfqət bacısı kimi cəfəyə yollanır. Tibb bacısı kimi borcunu yerin yetirən Fatma Sətd Starova cəfə yollarında çox sayda yaralının həyatını xilas edib. Qəhrəman qadın Böyük Vətən Müharibəsi dövründə 1941-42-ci illərdə Moskva uğrunda döyüşdə iştirak edir. 1945-ci ilin fevralında tibbi komissiyanın qərarı ilə ordudan təxdiss olunur. Yaralılardan ibarət eşalonu müşayiət edərək fevralda doğma Bakıya qayıdır. Cəmi 3 ay sonra mayın 9-dasa Sovet ordusu faşizm üzərində qələbə qazanır. Fatma Səddərova müharibədən sonra yeni həyata başlayaraq sərni sistemindən uzaqlaşır. O, Bakı Dövlət Universitetində İqtisadiyyat fakültəsində təhsil alır. Fatma Xanım Moskvada 2 medal, 1941-45-ci illərin Böyük Vətən Müharibəsində qələbənin 75 illiyi və Vətənin Fəxri medalları ilə təltif olunub. 100 yaşlı Fatma Səddərova bütün həyatı boyu işləyib, uzun illər rəhbər vəzifələr tutub. Azərbaycanın ictimai həyatında uzunmüddətli səmərəli fəaliyyətinə görə Fatma Hüseyn qızı Səddərova İstiqlal ordeni ilə təltif edilib. Prezident İlham Əliyev yanvarın 25-də II Dünya Müharibəsi İştirakçısı Müharibə, Əmək və Silahlı Qüvələr Veteranları Təşkilatının sədri Fatma Səddərova'nın 100 illiyi münasibəti ilə İstiqlal ordenini ona özü şəxsən təqdim edib.